danışırdım, bir tədbirdə qarşılaşmışdım. Dedi, sən bilmirsən, bu qazilər. Dedim, dayan, nə yaxşı, sən kondisionerli otaqlarda belə gəlib pulu verib oturmuşsan vəzifədə. Elə belə də dedim. Və oturub ondan bundan səhv çıxardırsan. Səhv çıxartmağa qalsa, qalaq-qalaq səndən insanların şikayəti var. Onlar səhv deyil. Qazidir, gəlib ev istəyir, yaşamaq istəyir. Bütün günü efirdən məmurlar nə deyir? Biz 44 günlük qələbə. Kim qazanıb qələbə? Onlar qazanıblar da qələbəni. Onlar gedib savaşıblar. Sənin oğlun gedib? Yox. O gedib. O gedib, savaşıb və bugün də bu ölkədə özünə, evladına, ailəsinə, atasına, anasına layiqli bir münasibət istəyir. İnsan niyə qıcıqlanır? Hansı insan salam verəndə hansısa qapıya təpik vurur? Hansı insan getdiyi yerin qapısını təpiklə açıb kimisə orada söhür? O insanla normal münasibət qurulmayanda, ona haqqı, hüququ, vəzifəsi düzgün başa salınmayanda, bilirsiniz, yenə deyirəm, diyalog olmayınca bu ölkədə vəziyyət kifayət qədər gərgin olacaq. Ola bilər ki, bugün qanunlarımız arzu edilən səviyyədə deyil ki, belədir və biz bunu bu haqda dəfələrlə danışırıq. Amma bunun təşəbbüsünü kim etməlidir? Bunun təşəbbüsü bax yerlərdən gəlməlidir, yerli hakimiyyət orqanlarından gəlməlidir ki, burada bizim işimizi çətinləşdirən, vətəndaşı hakimiyyətdən, dövlətdən narazı salan bu məqam var. Amma qanun da elə bunu belə deyir. Demək ki, bunu yumuşatmaq lazımdır, demək ki, bunu dəyişmək lazımdır. Qanun insanların boynuna minmək, qanun insanların gününü qara eləmək üçün deyil. Qanunlar ona görə qəbul olunur ki, insanlar rahat yaşasınlar. Milli sərvətlər normal bölünsün, insanlar təhsil hüququ əldə eləsinlər, insanlar sağlamlıq hüququ əldə eləsinlər, insanlar bu ölkənin sahibi hesab eləsinlər özlərini. İnsan yaşasın və devlet, insan bunun qarşılığını vermirmi? Vətəninə, devlətinə verir. Canı ilə də verir, həyatı ilə də verir, elmi ilə də verir, savadı ilə də verir, fiziki əməyi ilə də verir. Bunda qarşılığını istəyir, bu qədər sadə. Və burada bugün hakimiyyət fəlsəfəsində belə bir məsələ var ki, hər şey istisnasız, haq, hüquq, heç bir kağıza, nizama, qanuna baxmayaraq bəlli bir hakimiyyət mənsublarındır. Bütün olmazlar da xalq üçündür. Xalq nə istəsə, millət nə istəsə olmaz. Digər kəsim üçünsə, qanunlara, filanlara baxmayaraq hər şey olar. Belə idarə etmə olmaz ki. Belə idarə etmə olmaz. Hakimiyyət hər zaman fikirləşməlidir ki, biz azlıqdayıq. Bu qədər etirazçı bizim nəyimizə lazımdır. Baxın, indi bax, biz özümüz də daxil. İnternet televiziyalarındayıq. Orada, burada, kənd təsərrüfatında, nə bilim, özəl sektorda milyonlarla qanunsuz, yəni qanun çərçivəsində nizamlanmayan fəaliyyət növləri var. 10 ildən, 15 ildən sonra Azərbaycanda bilirsiniz necə pensiya üsyanları olacaq? Paris kimi yanacaq Bakı. Mən sizə deyirəm. Paris kimi yanacaq Bakı. Niyə? Çünki Azərbaycanda bu insanların pensiya hüququ necə təmin olunacaq? Onunla bağlı heç nə yoxdur. 30 dəfə müzakirələrdə təklif olunub hökumətə ki, bu insanların bir gəlir yerini müəyyən eləyin. Gəlirləri varsa, bunların legallaşdırılmasına imkan yaradın. O insanların pensiya fondlarına nələrsə yığılmalıdır. İndi bir qardaşımız burada yazıb ki, 170 manat Azərbaycanda minimum yaşayış həddi. Minimum yaşayış həddi 345 manatdır. Amma 345 manatdan nə edəmək olar? Həftə 100 manat düşmür. Amma bazara gedirsən, əvvəl 100 manatı çoxumuza 2 paket doldura bilirdin. Bugün birinin yarısında qalırsan. Yağ olub 20 manata, ət olub da 20 manatın civarında. Yəni, insanlar var ki, ümumiyyətlə, şit yağ nədir, kərə yağ nədir, o unudublar. İnsanlar var ki, onların rasyonunda bal nədir, nə bilim, yaxşı ərzaq nədir. İnsanlar nə tapırlar, onu yiyirlər. Niyə biz bu hala gəldik? Azərbaycanın özü boyda kənd təsərrüfatı ölkəsində. Bakı, paytaxt Bakıdan tutmuş, ta ucqarlarımıza qədər nə əkilirsə, nə biçilirsə, ən keyfiyyətlisi, ən dadlısı yetişir. Bəs niyə insanlara çatımlı deyil bu? Niyə biz gedib fermerin qapısından ondan 30 qəpiyə aldığımızı gəlib möhtəkirlərin həmin o zənciri uzatması səbəbindən gəlib biz marketlərdə 4 manatı almaq məcburiyyətindəyik, 5 manatı almaq məcburiyyətindəyik. O orada batır, insanlar burada batır. Həmin o məhsullar da nə olur? Zibilliyə gedir. Yəni bu, həqiqətən mi bu idarə etmə, özünü içərdən düzətmək fikrində deyil? Və bu etirazların gəlib, bax, prezidenti bu şəkildə əsəbləşməyə məcbur etməsi mənə gəlir ki, tək bir nəfərin başında çatdırmamalıdır. Çatdırmamalıdır bir nəfərin başında. İnsanlar vəzifə səlahiyyətlərini nəhayət dərk etməlidirlər. Muxtar Babayev Şirvan Dövlət Qoruğundan 500 hektar vermişdi, orada parnik əkdirmişdilər.
Kimə? Penitensiar xidmətin keçmiş rəisinə. İndi vəzifədən çıxartdılar, getdi. Bu məsələlərdən bilirsiniz nə qədərdir? Bilirsiniz nə qədər qoruqlarımızda kimlərinsə özəl mülkləri var? Bilirsiniz nə qədər qoruqların ortasında nələr var? Mən o gün danışıram bir insana, deyirəm ki, Sabirabaddan, deyirəm sizin bölgə nədən yaşayır? Çətənə əkir insanlar. Kürün qırağında su tapdığı yerdə çətənə əkir satır. Təsəvvür edirsiniz, çünki kənd təsərrüfatı elə bir böhranlı, elə bir dəhşətli bir vəziyyətdədir. Çətənə əkib satan biz sahədir. Əfqanistana dönmüşük. Bizim xəbəriniz var mı? Ay hökumət, aç qulaqlarını. Biz çətənə satıb, əkib satan topluma çevrilmişik. Yəni, mən dəhşətə gəlirəm bunlar haqqında danışanda. Biz nəhayət bir gerçəkdən bir cəmiyyət olaraq, hakimiyyət olaraq, xalq olaraq papağımızı qarşımıza qoyub fikirləşməliyik, bu etirazları çatdırmalıyıq və onların yerini yetirməsi üçün çalışmalıyıq. Biz ölkəmizi, yəni, sadədən respublika qurmamışıq. Bunu heç kim bizə gətirib sinidə təqdim eləməyib. Bu ideya ortaya atılandan bugünə qədər bu xalq mücadilədədir. 18-ci ildən 20-ci il ta işğala qədər biz ermənilərlə savaşdıq. Onun ardınca Ruslar gəldi, başımıza itin oyunu açdılar. Görün, nə qədər bizim aydınlarımız, ziyalılarımız represiya olandı. Yəni, o gün burada söhbət edirdi, dedi ki, ziyalılarımız, elə bizim tariximizdə ədəbi abidəsi olan insanlarımız var ki, onların bir fotosu var, o da 37-ci ildə represiya günü çəkilmiş şəkilləri. Təsəvvür edirik, profil anfas. Ancaq onların cəza evlərində çəkilmiş şəkilləri. Halbuki onlar necə bir dəhalar idilər. Ondan sonra nə baş verdi? İnsanlarımızı, düşünənlərimizi apardılar, dəlxanalara saldılar. Psikiatriya xəstəxanasında məhv etdilər düşünər kəsimimizi. Daha sonra nə oldu? Elə bir durğunluq dönəmi yaratdılar ki, insanları, bizim millətimizi qul kimi pambıq tarlalarında işlətdilər. Sonra nə baş verdi? Sonra nəhayət ki, bir qapı açılan kimi yenə millət o iradəsini topladı, getdi cümhuriyyətinə sahib çıxdı. Və 30 il, 40-cı ilə keçib ki, 40-cı 10 illiyini yaşayırıq, 4-cü 10 illiyini yaşayırıq biz bu proseslərin ki, biz bu cümhuriyyət üçün savaşırıq, vuruşuruq, ərazi bütövlüyümüz üçün savaşırıq, suveren hüquqlarımız üçün savaşırıq, çevrəmizdə sağlam bir mühit yaradılması üçün savaşırıq, İranla orada savaşırıq, Rusiya ilə burada kəllə-kəlləyə gəlirik, ermənilərin o qara yarasını bağrımızdan kəsib atmaq istəyirik və içəridə də bizə bu cür məmurlar divan tuturlar və bu divan həqiqətən bitməlidir. Gerçəkdən bitməlidir. İnsanlara nəfəs aldırmaq lazımdır. Nəfəs. Naxçıvandan danışırıq. Araz qırağı kəndlər, oyun elinir, Məhrəmli burada danışırdı. Araz qırağı kəndlər, Arazdan 2 kilometr susuzluqdan yanır. Boru çəkə bilmirsiniz orada.